Mən hesab edirəm ki, Azərbaycan indiki gəlirləri ilə, bu enerji daşıyıcılarından olan gəlirləri ilə, zəhmətkeş Azərbaycan xalqı ilə, yəni hər şeydən pul çıxartmağa bacaran Azərbaycan xalqı ilə indi yaşadığından qat-qat yaxşı yaşamalıdır. Nəinki Gürcüstanla, məsəl üçün Azərbaycanın təxminən Çexiya kimi bir dövlət olmaq imkanı var. Azərbaycanın təxminən məsəl üçün Bolqarıstandan daha inkişaf eləmiş ölkə olmaq imkanı var. Elə imkanları var Azərbaycanın. Amma Azərbaycan heç bir neft gəlirləri olmayan, enerji daşıyıcıları olmayan Baltikyanı ölkələrin insanlarının həyat səviyyəsindən daha aşağı həyat səviyyəsində yaşayır. Halbuki bizim imkanlarımız onlardan qat-qat yaxşı yaşamağa imkan verir. Xüsusilə enerji daşıyıcılarına görə. Bu məsələyə bir gətirim. Azərbaycanın bu gün yaşayış səviyyəsi Baltikyanı ölkələrdən də, mən bu yaxınlarda Bolqarıstandan gəlirdim. Bolqarıstana baxanda Azərbaycanın 90-cı illəri yadına düşür ki, həminki bir vəziyyətdədir. Hər birində krizis Baltikyanı ölkələrinin özündə də, bu yaxınlarda biz NATO-nun tədbirində iştirak edirik, Estoniyada bütün vətəndaşlar bankçılara borclu və çox ağır bir vəziyyətdədirlər, çətin bir vəziyyətdir. Azərbaycanın yaşayış tərzi ilə siz onları yəqin ki, görməyibsiniz, ona görə müqayisə eləməyin. Azərbaycan bu gün müqayisə oluna bilər inkişaf etmiş Avropa dövlətləri ilə, Qərbi Avropa dövlətləri ilə və digər dövlətlərlə. Azərbaycan artıq Şərqi Avropa dövlətləri ilə müqayisə oluna bilməz. Həmin Çexiya bu gün Azərbaycandan kredit alır. Azərbaycan kredit verir. Çexiyada yolların çəkilməsini Azərbaycan yol çəkir. Həmin o keçmiş Yugoslaviya ölkələrinin hər birində Azərbaycan iş aparır. Bununla Azərbaycan müqayisə. Söhbət dövlət büdcəsindən, yollardan yox, əhalinin yaşayış səviyyəsindən gedir. İstər Baltikyanı ölkələrdə, istər Şərqi Avropa ölkələrində hər bir vətəndaşın, əhalinin hər bir üzvünün aylıq gəlirləri Azərbaycandakı hər bir Azərbaycan vətəndaşının aylıq gəlirlərindən dəfələrlə çoxdur. Rusiyada, Baltikyanı respublikalarda, hətta Gürcüstanda pensiyalar Azərbaycandakından yuxarıdır. Orta aylıq əmək haqqı Şərqi Avropa ölkələri ilə Azərbaycan ölkələrini müqayisə etmək qeyri-mümkündür. Bunlar faktlardır, bunlar rəqəmlərdir. Mən bir məsələni müqayisə eləmək istəyirəm. 2002-ci ildə Azərbaycan dövlətinin büdcəsi 2 milyard evro idi təxminən. O vaxt dollar idi, amma indiki pulla belə deyək ki, 2 milyon manat idi. 2002-ci ildə neft gəlirləri də vardı. Ancaq indiki qədər çox deyildi. Hələ Bakı-Ceyhan kəməri işə düşməmişdi. 2 milyard idi. Gürcüstanın nefti yoxdur. Gürcüstanın dövlət büdcəsi 5 milyarddır. Bu düzgün siyasətin nəticəsidir. Bu turizmdən mi alındı, hardan alındı, necə alındı, bu onu göstərir ki, aparılan düzgün siyasət, liberal iqtisadiyyat, bazar iqtisadiyyatı ona gətirib çıxarır ki, 500 min olar Gürcüstanın həminki vaxtda. 2002-ci ildə Azərbaycanın dövlət büdcəsi 2 milyard. 2 milyarddır. Gürcüstanınki 5 milyard. Çox az. Yox, indi 5 milyard. İndi 5 milyard. Amma neft gəlirləri yoxdur. Azərbaycanın da 20 milyarddır. Bəli, Azərbaycanın indi 20 milyard ona görə ki, siz 70% deyirsiniz, ancaq artıqdır və digər enerji daşıyıcılarından olan gəlirlər hesabına Azərbaycan dövlət büdcəsi formalaşır. Faktiki olaraq Azərbaycanda qeyri-neft sektoru fəaliyyət göstərmir və bugün birdən Azərbaycanın nefti qurtarsa və Azərbaycan nefti azalmağa doğru gedir, Azərbaycan fəlakətli bir iqtisadi böhran qarşısında qalacaq. Biz bunu görürük, biz bunu bilirik və mən bax bu gənclərə bunu deyirəm, qoy bilsin. Tükənməyəcək bu bir gedir. İkincisi, neftdən gələn gəlirlər hamısı Azərbaycanda infrastruktura qoyulur, Azərbaycanda məktəblər tikilir, xəstəxanalar tikilir, yollar tikilir, kompleks tikilir, Azərbaycan xalqı üçün. Azərbaycanda proyektlər ancaq milyardlıqdır, amma iş yerləri açılmır, fabriklər açılmır, sok zavodları açılmır. Nə qədər açılır? Yəqin sizin məlumatınız yoxdur ya da oxumaq istəmirsiniz. Mən Azərbaycan cəmiyyətinə oxumaq istəmirsiniz ki, Azərbaycanın regionlarında nə qədər istehsal müəssisələri açılıbdır. O günlər heç Sovet hökumətinin vaxtında bu sayda istehsal müəssisəsi olmayıbdır Azərbaycan. Azərbaycan niyə ki Azərbaycanda Sovet hökuməti vaxtında istehsal müəssisələri indikindən çox olmalı idi ki? Bu nə müqayisə? Ümumiyyətlə mən deyirəm ki, deyirsiniz, yəni hər bir rayona biz gündəlik işimizdir və hər gün o rayonlarda əlaqə saxlayır, gedirik, özümüz iştirak eləyirik. Elə rayon yoxdur. Azərbaycan regionları bərbad vəziyyətdədir. Azərbaycan regionları hər rayon bir küçədən ibarətdir. Bir küçənin kənarında Azərbaycan rayonlarında həyat səviyyəsi indiyə qədər Azərbaycan regionlarının heç biri bu cür olmamışdı. Yəqin çoxdan da olmursunuz regionlarda. Tez oluram regionlarda. Gedin regionlara görərsiniz ki, hansı vəziyyət. Bütün rayonları bir küçəli rayonlara çevirir. Qəti şəkildə. Bütün rayon, şəhər mərkəzləri elə geniş inkişaf edib ki, məsələn, istənilən bir Azərbaycanın rayonunu götürün, Tiflis şəhərini götürün. Ondan 10 dəfə yaxşı vəziyyətdədir. Əgər inkişaf belə böyükdürsə, niyə yol kənarlarına divarlar hörürsünüz ki, yoldan keçənlər rayonları, kəndləri, şəhərləri, evləri görməsinlər? Birincisi Bakı şəhərindədir. Bakıda da divarlar hörülür. Çəkilibdir. Rayonlarda da hər yerdə harda ki su gözəlliyi var. Magistral var, yol kənarlarına divarlar hörürsünüz ki, bu yolla gedən oranı görə bilməsin. Əgər gözəldirsə şərait yaradıb görsünlər, niyə gizlədirsiniz? Biz onu gizlətməyək, əksinə biz orada gözəllik yaradırıq. Gözəllik yaradırıq. Divarlar içində gözəllik. İnsan zövqlə getsin. Divarlar içərisində gözəllik. Zövqlə getsin. Hər bir yerində yoxdur. Ancaq Bakı şəhərindəki traslara insanlar çıxmasınlar, müəyyən uşaqların zaten trasa çıxmamasından əlaqədar. Əksinə onların təhlükəsizliyi üçün onlar yaradılır.